Deməli, mənim сорочкамı ütüləyə bilərsən? Можешь погладить мою сорочку? Zəhmət olmasa mənim сорочкамı ütülə. Zəhmət olmasa mənim сорочкамı ütülə. Necə deyəcəksiniz? Burada əmr var, düzdürmü? Baxmayaraq ki, zəhmət olmasa deyirsiniz. Deməli, intonasiyadan da görünəcək ki, yəni bir kobudcasına yox, mülayimcasına deyirsiniz onu, düzdür? Necə deyəcəksiniz? Zəhmət olmasa mənim сорочкамı ütülə. Zəhmət olmasa. Zəhmət olmasa mənim сорочкамı Ütülə. Пожалуйста, pogлади мою сорочку. Hər şey əladır. Sadəcə pogлади yox, pogладь мою сорочку. Düzdür, bilirəm niyə i deyirsiniz. Çünki fe'llərin 99%-də ya y qoşmasıdır. İkratki deyirlər də. Ya da i qoşma neydi Allah? Ya ikratki olur hərf, düzdürmü? Ya da i hərfi olur. Pişi, çitay, düzdürmü? Burada sadəcə pogладь məhki znakla bitəcək. D məhki znak. Pogладь. Deməli, zəhmət olmasa mənim сорочкамı ütülə. Nəticədə necə olur? Пожалуйста, погладь мою сорочку. Все. Пожалуйста, погладь мою сорочку. Bəs yaxşı, eyni formada demək istəyirsiniz ki, zəhmət olmasa mənim şalvarımı ütülə. Necə deyəcəksiniz? Zəhmət olmasa mənim şalvarımı ütülə. Zəhmət olmasa mənim şalvarımı ütülə. Пожалуйста, pogладь. Deməli, birinci onu düşünək ki, şalvar nədir? Брюк. Брюки. Düzdürmü? Брюки. Təkdədir yoxsa cəmdədir? Cəmdədir. Ona görə mənim şalvarımı necə deyəcəksiniz? Söhbət halbuki bir dənə şalvardan gedir ha. Мою брюки. Mayo niyə? Səhviniz. Ay, sağ ol, bəli. Bəli. Пожалуйста, pogладь мои брюки. Мои брюки. Мои брюки. Pожалуйста, pogладь мои брюки. Aferin. Yəni həmişə cümlənin düzgün olmağını düşünürsünüzsə, isimə də, fe'lə də fikir verməlisiniz. İsimdə fikir verməliyəm ki, söhbət nədən gedir, kimdən gedir? Hansı cinsdədir, təkdədir yoxsa cəmdədir, düzdürmü? Fe'lərdə isə baxmalıyam ki, hansı zamandadır, keçmişdir, indikidir yoxsa gələcəkdir, yoxsa daimidir, düzdür? Yəni fe'lərin bilirsiniz də çoxlarının bitmiş, bitməmiş zamanı, çoxlarının yox, hamısının bitmiş, bitməmiş zamanı var, düzdür? Daimi yoxsa bir dəfə. Ona görə də isimlərdə cinslərə fikir veririk, fe'lərdə zamanlara fikir veririk. Vəssalam. Bunları unutmasaq 80%-dən səhvin qat-qat aşağı olacaq.